Gəldik. Deməli, dərs 11 yaradıcı təfəkkür. Başlayaq görək yaradıcı təfəkkür ilk öncə nə deməkdir. Deyir, yaradıcı təfəkkür əşyalara, hadisələrə, problemin həllinə, yeni və fərqli nöqteyi nəzərdən baxmağa, bir növ çərçivədən kənar düşünməyə kömək edən idrak prosesidir. Yəni, qısalaşdırsaq, fərqli yanaşmadır, fərqli baxışdır, çərçivədən kənar baxmaqdır və bir idraki prosesdir, yəni beyində gedən bir prosesdir. Yaradıcı təfəkkür. Və yaradıcı təfəkkür təfəkkürün ən üst səviyyəsidir. Ən aşağıda məntiqi, sonra tənqidi, ən sonda isə, yəni ən üstdə isə yaradıcı təfəkkür dayanır. Yaradıcı təfəkkürün digər adı kreativ düşünmədir. Yaradıcı təfəkkür sonradan qazanılmış bir təfəkkürdür. Yəni, biz yaradıcı təfəkkürü hər hansısa bacarıqlardan istifadə eləyərək dərsdə yavaş-yavaş inkişaf elətdirib, şagirdlərdə yaradıcı təfəkkürü inkişaf elətdiririk. Yəni, bu bir istedad deyil. Yaradıcı təfəkkür anadan gəlmə insanda olmur və istedadla bağlı deyil. Yəni, sadəcə düşüncə ilə bağlıdır. Düşüncəni daha çox inkişaf elətdirərək biz gəlib sonda yaradıcı təfəkkürə çatırıq. Bunu da necə eləyirik? Fərqli situasiyalardan istifadə eləyirik. Problemi fərqli şəkildə, belə deyək, yanaşırıq. Müxtəlif strategiyalardan istifadə eləyərək bir müəllim olaraq şagirdlərdə yaradıcı təfəkkürü formalaşdırırıq. Və bu yaradıcı təfəkkürün formalaşdırılmada şagirdlərin fərqliliklərinə, fərqli belə deyək, formada qərar verməklərinə, məsələlərə fərqli baxmaqlarına, çərçivədən kənar düşünməyini gətirib çıxardır. Əgər onlarda yaradıcı təfəkkür inkişaf eləyirsə. Hamı yaradıcı düşünə bilər. Yəni, hər kəs yaradıcı düşünə bilər. Hamının yaradıcı düşünmək kimi bir təfəkkürü formalaşdırıla bilər. Zaman keçdikcə bu yaradıcı təfəkkür müəyyən təcrübələrlə şagirdlərdə, insanlarda qazandırıla bilər. Və yaradıcı təfəkkürləri aşılamaq üçün onlara şərait yaratmaq lazımdır ki, şagirdlər öz düşüncələrini bildirsinlər və şagirdlər öz düşüncələrini bildirdikcə onlarda yeni ideyalar ortalığa çıxacaq və onlar yaradıcı təfəkkürləri başlayacaq nə etməyə, inkişaf eləməyə və biz müəllim olaraq da şagirdlərə buna görə kömək eləməliyik. Bu ideyaları şagirdlərə belə deyək, çıxardacaq, ideyalarını bildirəcək bir mühit formalaşdırmalıyıq sinifdə. Deməli, İnsan yaradıcı düşünəndə çətin problemləri daha uyğun və daha səmərəli və yaxud da fərqli yollarla həll eləməyə bacarır və baxdığı bütün məsələlərə fərqli aspektlərdən baxa bilir. Bundan əlavə, insan müxtəlif konsepsiyalar arasında əlaqə yaradaraq, analogiya axtararaq, müxtəlif nəzərdən baxaraq nələrisə həll eləməyi bacarır. Şagirdlərdə yaradıcı təfəkkürü biz inkişaf elətdirmək üçün dediyimiz kimi müxtəlif fəaliyyətləri tez-tez istifadə eləməliyik ki, şagirdlərdə həmin bacarıqları, yaradıcı təfəkkür bacarıqlarını inkişaf eləyə bilək və onlara hər hansı bir problemə, məsələlərə, müxtəlif nöqteyi nəzərdən baxmaq şəraitini formalaşdıraq, onları yaradıcı təfəkkürlərini inkişaf elətdirək. Qısalaşdırsaq, yaradıcı təfəkkür nədir? Yaradıcı təfəkkür məsələyə başqa formada yanaşmaqdır, hadisəyə başqa formada yanaşmaqdır, problemə başqa formada yanaşmaqdır, fərqli baxış bucağından məsələyə baxmaqdır, çərçivədən kənar düşünməkdir, dediyimiz kimi kreativ olmaqdır və bunlar hər biri yaradıcı təfəkkürə aid olan açar məqamlardır, sadaladıqlarımız. Belə, bu yaradıcı təfəkkürlə bağlı ümumi olaraq danışacaqlarımız. Və bir müəllim olaraq da bizim özümüzdə yaradıcı təfəkkürü mütləq formada inkişaf eləməlidir ki, biz şagirdlərdə yaradıcı təfəkkürü inkişaf elətdirə bilək. Və dediyimiz kimi yaradıcı təfəkkür təfəkkürün ən yuxarı səviyyəsi oldu. Ən yuxarı belə deyim mərhələsi oldu. Bu ümumi yaradıcı təfəkkürlə bağlı deyəcəklərimiz. Gəldik yaradıcı təfəkkürü inkişaf elətdirən fəaliyyətlərə. Hansı fəaliyyətlərdir ki, onlar yaradıcı təfəkkürü inkişaf elətdirir və biz bu fəaliyyətlərdən istifadə eləyərək sinifdə şagirdlərdə yaradıcı təfəkkürü formalaşdıra bilərik. Davamlı olaraq, amma bunları mütləq formada eləmək lazımdır. Təlim mühitində, yəni dərs mühitində. Deməli, ilk olaraq birinci əlaqələrin yaradılmasıdır. Əlaqələrin yaradılmasında nə deyilir? Deyir, insan yaradıcı düşünəndə müxtəlif ideyalar arasında əlaqə tapmağı bacarır və bu əlaqəni problemin həlli üçün istifadə edir. Nəsə oxuyanda, dinləyəndə, hər hansı bir mühitdə məsələlərə daim fərqli baxmağa çalışır. Və bu da insanda yaradıcı yanaşmanı deyir, stimullaşdırır. Müəllim şagirdi bu istiqamətdə daim düşünməyə, gördükləri, danışıqları, eşitdikləri, müşahidə etdikləri haqqında situasiyalarda əlaqə yaratmağa yönəltməlidir. Yəni, qısa olaraq deyəsi olsaq, ideyalar, anlayışlar və əşyalar arasında əlaqə qurub yeni bir şey yaratmağı şagirdlərə biz daimi olaraq sövq eləməliyik, çatdırmalıyıq ki, şagirdlər müşahidə elədikləri, gördükləri hər hansı bir vəziyyətlə bağlı, məsələ ilə bağlı anlayışlar arasında, əşyalar arasında və yaxud da ideyalar arasında əlaqə quraraq yeni bir şey ortalığa qoysunlar. Məsələn, burada bir misal var. Deyir, təkərli çamadan necə yaranır? Təyyarəçi deyir, Robert Platt
hamının bildiyi təkərlə çamadanı birləşdirərək yeni bir təkərli çamadan olaraq yeni bir şey ortaya qoyub, yeni bir icad deyək ki, ortaya qoyub. Və biz də daimi olaraq şagirdlərdə ideyalar, anlayışlar və əlaqələr arasında əlaqə yaradıb yeni bir şey yaratmağa onlarda sövq eləməliyik ki, onlar müşahidə etdiyi şeylər haqqında əlaqələr quraraq yeni bir fikirlər ortaya qoysunlar və əlaqələr yaratsınlar. Bu şagirdlərdə yaradıcı təfəkkürü inkişaf elətdirən fəaliyyətlərdən birincisidir. Yəni öyrənməli olduğumuz budur, əlaqə yaratmaq. Bu qədər sadə elə çətin bir şey deyil. Və yaxud da məsəl üçün siz şagirdlərdən hər hansısa iki şeyi, anlayışı və yaxud da əşyanı birləşdirib yeni nəsə yaratmaqlarını məsələn istəyə bilərsiniz, tapşıra bilərsiniz, ev tapşırığı olaraq verə bilərsiniz və şagirdlər bundan istifadə eləyərək hər hansı bir tapşırıq yerinə yetirirlərsə, yeni bir ideya ortaya qoyurlarsa, onlarda yaradıcı təfəkkür inkişaf eləyəcək. Bu birincisi. İkincisi sual vermək. Çox yazam, bu səfər kimi çox uzun oxumayacam. Deyir, sual verməkdə nə deyir? Yaradıcılıq deyir, ümumi qəbul edilmiş yanaşmaya və fikrə qarşı çıxmağa deyir, şərait yaradır, yəni yaradıcı təfəkkür. Biz çox hallarda problemi əvvəlki yollarla həll edirik, problemi araşdırmırıq, problemə yeni bir həll yolu axtarmağa çalışmırıq. Amma yaradıcı düşünən insan həmişə problemə yeni bir həll yolu tapmağa çalışır və problemə yeni bir həll yolu tapmağa çalışan insan mütləq formada bu problemi həll eləməklə bağlı özünə müxtəlif suallar verməyə bacarmalıdır. Hansı ki, məsəl üçün, burada yazılan suallar kimi deyir. Mən bu məsələni başqa cür necə həll edə bilərəm? Mən nə üçün bu məsələni başqaları kimi həll eləməliyəm? Məsələn, mən özümdən bir sual verim. Deyək ki, mən dərsi keçəndə çox vaxt fikirləşirəm ki, məsələn, mən özümə sual verirəm də, mən dərsi nətər keçim ki, uşaqlar daha yaxşı qavraya bilsinlər. Və mən daha çox məlumat verməkdən çox, daha az məlumat verərək uşaqlara dərsi necə öyrədə bilərəm? Və belə deyək, kitabdan daha az istifadə eləməklə və yaxud da ki, hansı formada dərsi keçsəm və yaxud da sualları hansı formada tərtib eləsəm, deyək ki, tələbələr, müəllimliyə hazırlaşan tələbələrdən təbii söhbət gedir və ümumiyyətlə dərsdə də şagirdlərdən söhbət gedir ki, onlar necə daha yaxşı öyrənə bilərlər və bunun üçün necə daha yaxşı daha öyrədə bilərəm. Bunun üçün mən özümə sual verirəmsə, özümə sual verərək problemlə bağlı, məsələ ilə bağlı yeni həll yolları tapmağa çalışıramsa, yaradıcı təfəkkürümü inkişaf elətdirmiş oluram və şagirdlərdə də bu belə deyək də, məsələni aşılamaq lazımdır. Onları bu bacarığı formalaşdırmaq lazımdır ki, onlar özünə müxtəlif cür suallar versinlər. Yəni özlərinə sual verərək məsələ ilə bağlı yeni həll yolları tapmağa çalışsınlar və fərqli baxış bucağından baxmağa çalışsınlar məsələlərə özlərinə sual verərək. Bu da olur ikinci. Sual verməklə yaradıcı təfəkkürü inkişaf elətdirmək olar. Özümüzə sual verməklə. Gəlirik üçüncüyə. Üçüncü təcrübə aparmaqdır. Deyir, yaradıcı düşünən insanlar yenilikləri sınaqdan keçirməlidirlər. Yəni beynimizə gələn hər hansısa bir yenilik ola bilər. Yəni nə qədər qeyri-adi bir yenilik gəlsə də, biz o qeyri-adi gələn yeniliyi sınaqdan keçirməliyik. Amma təbii ki, bu ağlımıza gələn qeyri-adi yenilik tədbirli risklərlə sınaqdan keçirilməlidir. Yəni tədbirsiz hər hansısa bir risklə biz məsələni sınaqdan keçirdə bilmərik. Yəni bu düzgün deyil də, necə deyim, yəni təhlükəli bir ola bilər, hər hansısa bir fikir ola bilər, risk ola bilər. Yəni biz o riskləri nəzərə alaraq dediyimiz kimi, yəni məsələni sınaqdan keçirməliyik. Məsələn, deyək ki, məsələn deyək də, bizim əlimizdə hər hansı müəyyən məbləğdə pul var və biz hər hansısa bir deyək ki, məsələn əşya icad eləmişik, onu istehsal etməyə çalışırıq. Məsələn deyirəm, biri var əlindəki 10 mindən istifadə eləyərək həmin deyək ki, həmin əşyanı icad eləməyə, ya da istehsalına başlayırsan, icad eləmisən artıq, istehsalına başlayırsan. Bir də var gedirsən bankdan 100 min kredit götürürsən ki, mən onsuz da bunu istehsal eləyəcəm, sonra satacağam da. Bundan da qazanc əldə edib mən banka olan borcumu bağlayacağam. Amma halbuki sən tədbirsiz risk eləyirsən də, bu satılmamaq ehtimalı da var. Sən bilmirsən axı %100 satılacaq. Yəni sən gedirsən bankdan pulu çəkirsən və batırırsan. Yəni bu tədbirli risk sayılmır, tədbirsiz sayılır. Ona görə də biz risk eləyəndə də tədbirli risk eləməliyik və ideyalarımızı mütləq formada sınaqdan keçirməyə bacarmalıyıq. Amma dediyimiz hansı formada? Riskləri nəzərə alaraq, düzgün formada fikrimizi quraraq, ondan sonra təcrübə aparmalıyıq. Yəni gələn ideyaları geri qaytarmamalıyıq, gələn ideyaları sınaqdan keçirməliyik. Əgər şagirdin hər gələn ideyasını biz geri qaytarsaq və yaxud da verilən hər hansı bir məsələ ilə bağlı, problemlə bağlı ideyasını sınamadan onu yarıda saxlasaq sözünü ki, lazım deyil sənin bu dediyin fikir bizə, özündə saxla fikrini, özün lazım olanda problemi bu yolla həll eləyərsən deməyimiz şagirdi yaradıcı təfəkkürdən saxlayır. Yaradıcı təfəkkürün inkişafını onda dayandırır. Amma biz ideya yığımı zamanı riskləri nəzərə alaraq, onun riskləri nəzərə aldığını görərək hər hansı bir ideyalar ortalığa qoyduğunu görürüksə və ideyalar ağla batandırsa, biz o ideyaları sınaqdan keçirməliyik.
ki şagirddə yaradıcı təfəkkür formalaşsın. Bu da təcrübə aparmaqla bağlı deyəcəklərimiz. Təcrübə aparmaq nədir? İdeyaları sınaqdan keçirməkdir, tədbirli risklər belə deyək alaraq. Gəldik müşahidə eləməyə. Müşahidə etmək tənqidi təfəkkürdə də var idi. Müşahidə etmək bacarığı burada da var. Və ümumiyyətlə müşahidə etmək insana ən vacib olan bacarıqlardan biridir. Yəni yadınızdan belə deyək də qarışdırmayın ki, müəllim tənqidi təfəkkürdə var idi, burada niyə var? Yəni var da, orada da var, burada da var. Çünki müşahidə bacarığı insanda ən vacib bacarıqdır ki, insan həyatı dərk etmək üçün müşahidə eləməyi mütləqdir. Və həm tənqidi təfəkkürdədir, həm də yaradıcı təfəkkürdə müşahidə etmək bacarığından istifadə eləyirsən. Necə istifadə eləyirsən? Yaradıcı düşünən insan daim ətraf aləmi, insanları müşahidə eləyir. Gördüyü, oxuduğu bütün şeyləri hamısından nəticə çıxardır və sonda hər hansı bir səmərəli həlli gətirir, çıxardır onun bu müşahidələri. Problemi fərqli nöqteyi nəzərdən yanaşır bu müşahidələrindən. Hər hansısa bir məsələ ilə bağlı deyək ki, insanlara baxır, onların həyat tərzinə baxır, özünə oradan bir nəticə çıxardır və ona uyğun olaraq bir plan qurur, strategiya qurur, yeni bir yanaşma ortalığa qoyur və bu insanda yaradıcı təfəkkürü neyinir? İnkişaf elətdirir. Nə bacarığı? Müşahidə etmək bacarığı. Neyinirik biz? Müşahidə eləyərək nəticə çıxardırıq və ən yaxşı özümüzə yol seçirik, ən yaxşı strategiya müəyyənləşdiririk. Deyək ki, məsəl üçün, mən oxumaqla bağlı bir neçə şagird izləyirəm və özüm də şagirdəm. Onların içərisindən özümə uyğun olan, belə deyək, daha yaxşı olan metodu seçirəm və onu özümdə tətbiq eləyirəm və yaxud da ki, onların istifadə elədiyi metodlardan qarışığını bir metod özümə uyğunlaşdırıram və onların istifadə elədiyi metoddan qarışıq bir metodu uyğunlaşdırıb özümə seçirəm, istifadə edirəm və oxumamı, öyrənməmi daha yaxşı hala gətirirəm. Nə etmiş oldum? Müşahidə eləyərək bir nəticə çıxartdım və ondan da istifadə edərək özümü inkişaf elətdirdim. Aydındır? Bu da nəyə gətirib çıxardır? Bu da şagirddə yaradıcı təfəkkürün inkişafına gətirib çıxardır. Bu oldu belə. 4 dənə oldu. Hansı bacarıqlar? Deməli, ilk olaraq birinci əlaqələrin yaradılması, baxırıq əlaqələrin yaradılması birinci. Sonra ikinci olaraq sayım bir dənə düzəldim. Əlaqələrin yaradılması, ikinci olaraq sual vermək, üçüncü olaraq təcrübə aparmaq, dördüncü olaraq da müşahidə etmək bacarığını, yəni fəaliyyətini biz şagirdlərdə inkişaf elətdirməklə onlarda yaradıcı təfəkkürü formalaşdıra bilərik. Hər birinə aid olan açar məqamlarda vurğulamışıq ki, deməli, əlaqələrin yaradılmasında ideyalar, anlayışlar və əşyalar arasında əlaqə qurub yeni bir şey yaratmaq və olur əlaqələrin yaradılması. Sual verməkdə özümüzə sual verərək yeni bir həll yolu tapırıq məsələyə, problemə, hər hansısa bir şeyə. Üçüncü də təcrübə aparanda ideyaları sınaqdan keçirməliyik, amma bu zaman tədbirli risklər almalıyıq. Dördüncü, müşahidə etməkdə başqalarını, ətrafı, insanları, hər bir şeyi müşahidə eləyərək ondan nəticə çıxardırıq. Bu da 4 bacarığın 4-ü də yaradıcı təfəkkürü inkişaf elətdirən bacarıqlardır. Məncə aydın oldu. Keçək digər hissəyə. Yaradıcı təfəkkürü tətbiq və inkişaf etdirildiyi siniflərdə şagirdlərdə nələr formalaşır? Şagirdlər hansı mühitdə, belə deyək, təlim mühitində yaradıcı təfəkkürü öyrənməlidirlər? Buna baxaq. Deməli, biz deyirik ki, öyrənmə mühiti daimi olaraq dəyişir və inkişaf eləyir. Hal-hazırdakı dövrdə biz öyrənmə mühitində şagirdləri ön planda saxlayırıq və demokratik üslubdan istifadə eləyərək sinifdə deyək ki, öyrənirik. Və təlim mühitində biz mütləq formada yaradıcı təfəkkürü formalaşdırmağa çalışmalıyıq ki, bu yaradıcı təfəkkürü formalaşdırmaq bizə müəyyən üstünlüklər verir, şagirdlərin öyrənməsi ilə bağlı, şagirdlərdə müsbət bacarıqların formalaşması ilə bağlı. Ona görə də mütləq formada yaradıcı təfəkkürün tətbiq olunduğu siniflər çox inkişaf eləmiş, önə getmiş və daimi olaraq akademik nəticələri, emosional, belə deyək də, vəziyyəti daha yaxşı olan siniflər olur. Deməli, baxaq görək yaradıcı təfəkkürün tətbiq olunduğu siniflərdə şagirdlərdə nələr baş verir? Şagirdlərdə inkişafa açıq düşüncə tərzi formalaşır. Yaradıcı təfəkkür tətbiq olunan siniflərdə. İnkişafa açıq düşüncə tərzi haqqında biz danışacağıq ətraflı olaraq. Sadəcə qısa məlumat verim ki, inkişafa açıq düşüncə tərzi o deməkdir ki, yəni insan həmişə öyrənməyə, belə deyək də, nail olacağını bilir. Yəni hər hansı bir uğursuzluq baş verdikdə, bilir ki, bu uğursuzluğu davamlı olmayacaq. Yəni hər hansısa bir, belə deyək də, uğursuzluğu gördükdə həvəsdən düşmür. Əksinə daha çox çalışaraq, öz üstündə işləyərək həmin uğursuzluğu aradan qaldırır və istəyinə nail olmağa çalışır. Bu inkişafa açıq düşüncə tərzinə malik olan insana aid xüsusiyyətdir və yaradıcı təfəkkürün tətbiq olunduğu siniflərdə
şagirdlər bu formada yetişirlər. Yəni onlar bilirlər ki, problemləri hal-hazırda olsa da problemləri nə vaxtsa həll eləyib onların öhdəsindən gələ biləcəklər. Deməli, bir olaraq inkişafa açıq düşüncə tərzi formalaşır, bunu dedik. İkinci, əylənərək öyrənmə imkanları olur şagirdlərin yaradıcı təfəkkürünü formalaşdırdığı siniflərdə. Və bu şagirdlərin ən çox istədiyi şeydir, əylənərək dərsdə öyrənmək. Üçüncü, şagirdlərdə özünə inam artır. Sonra, problem həll etmə bacarıqları inkişaf eləyir. Məsələlərə fərqli bucaqdan baxış inkişaf eləyir şagirdlərdə. Sonra, yaradıcı təfəkkürün olduğu siniflərdə emosional inkişafları artır şagirdlərin. Bundan əlavə, şagirdlər xəyali olaraq, yəni hipotetik olaraq və təsəvvürlü olaraq düşünmə qabiliyyətlərini artırır yaradıcı təfəkkürün inkişaf etdiyi siniflər. Sonra, yaradıcı təfəkkürün tətbiq olunduğu siniflərdə şagirdlərin özünü ifadə qabiliyyətləri formalaşır. Şagirdlər həmişə araşdırmağa və öyrənməyə həvəsli olurlar. Hansı ki, yaradıcı təfəkkür həmin siniflərdə təlim mühitində tətbiq olunur, kim tərəfindən, müəllim tərəfindən. Və bu tətbiq olunanda şagirdlərdə bu kimi bacarıqlar formalaşmağa başlayır. Belə. Bu da buradakı danışacağımız hissə. Keçək digər hissəyə və son hissəyə. Yaradıcı təfəkkürü inkişaf elətdirən üsullar. Burada 4 dənə üsuldan danışacağıq. Yəni bunları onsuz da iş üsullarına danışacağıq. Biləsiniz, sadəcə olaraq burada qısa formada aid olduğunu göstərmək üçün deyirik. Deməli, yaradıcı təfəkkürü inkişaf elətdirən 4 dənə üsul var. Bunlar iş üsullardır. Beyin əmləsi, 4-1 KH, analogiyanın tapılması və əşyaların qeyri-adi istifadəsi. İlk olaraq beyin əmləsi üsuluna baxırıq. Beyin əmləsi iş üsulu nədir? Ortaya bir məsələ qoyulur, bir problem qoyulur və şagirdlər problemlə bağlı bütün fikirlərini bildirirlər. Problemin həlli yollarından bağlı bütün fikirlərini bildirirlər. Məsələnin həlli yollarından bağlı bütün fikirlərini bildirirlər və burada əsas məqsəd şagirdlərin fikirlərini qiymətləndirib, dəyərləndirib seçmək deyil. Burada əsas məqsəd şagirdlərdən cavab almaqdır. Onları məsələyə maraqlı hala gətirməkdir. Onların məsələnin həlli ilə bağlı ideyalar, fikirlər irəli sürməyə sövq eləməkdir. Əsas məqsəd burada budur. Yəni uşaqların fikirlərini qiymətləndirmək, dəyərləndirmək və həmin məsələnin həlli yolu olub-olmayacağını düşünmək lazım deyil deyilən fikirlərin. Yəni deyilən fikir məsələnin həlli olmaya da bilər. Sadəcə olaraq müəllim deyilən hər bir fikri qəbul etməlidir. Təbii ki, absurd fikirlər yox. Yəni belə deyək də, dərsə aid olmayan və absurd fikirlərdən söhbət getmir burada. Təbii ki, məsələnin həlli ilə bağlı deyiləcək fikirlərdən söhbət gedir və bu da adlanır beyin əmləsi üsulu. Bu yaradıcı təfəkkürü inkişaf elətdirən bir üsuldur. İkinci olaraq adlanır 4-1 KH. Bununla bağlı tənqidi təfəkkürdə danışmışdıq. Demişdik ki, tənqidi təfəkkürdə 4-1 KH üsulu daha çox məlumat toplamaq və təhlil eləmək üçün istifadə olunurdu. Amma yaradıcı təfəkkürü inkişaf elətdirmək üçün 4-1 KH-dan layihələrin yazılmasında və problemlərin həll olunmasında istifadə olunur. Yəni 4-1 KH-dan istifadə eləyərək əgər biz tənqidi təfəkkürdə daha çox məlumat toplayıb təhlil eləmək bacarığımızı formalaşdırırdıqsa, yaradıcı təfəkkürdə 4-1 KH-dan istifadə elədikdə layihələrin daha doğrusu 4-1 KH-da layihələrin yazılmasında və problem həll olunmasında istifadə olunur. Hansı təfəkkürü inkişaf elətdirmək üçün? Yaradıcı təfəkkürü inkişaf elətdirmək üçün. Bax, bunu yadınızda saxlayın. 4-1 KH həm burada var idi, həm tənqiddə var idi. Tənqiddə istifadə olunurdu məlumat toplamaq və təhlil eləmək üçün. Yaradıcıda istifadə olunurdu layihələrin yazılması və problem həllində. Bu da belə deyil. Gəlirik üçüncü olaraq analogiyanın tapılması. Biz analogiya haqqında danışmışıq. Düşünmə formalarının içərisində. Analogiya nə idi? Oxşarlıqların tapılması. Və burada da analogiya haqqında nə danışırıq? Deyir ki, məsələlərə yanaşmada oxşar və fərqli cəhətlərin tapılması yeni ideyaların yaranmasına şərait yaradır. Yəni, məsələn, orada analogiya haqqında dediyimizdən burada da deyirik. Deyirik ki, təbiətdə mövcud olan hər hansı bir əşyadan, varlıqdan və yaxud da ki, nədənsə ideya kimi istifadə edərək yeni bir vasitə yaradırıq. Məsələn, təyyarə deyir, quşun vertolyot da cızdıramanın analogiyası olaraq yaradılmışdır. Yəni, ona baxıb, ondan belə deyək, ona uyğun formada yaradılıbdır. Nələr? Təyyarə quşa uyğun yaradılıb, vertolyot da cırcırama uyğun yaradılıb və bu da nəyin nəticəsində yaradılıb? Analogiyanın tapılması nəticəsində yaradılıb və analogiyanın tapılması da nəyi inkişaf elətdirir? Yaradıcı təfəkkürü inkişaf elətdirən bir üsuldur. Biz nə etdik? Analogiyanı taparaq, oxşar və fərqlilikləri taparaq yeni ideyalar ortalığa qoyduq. Nə oldu bu? Yaradıcı təfəkkürü inkişaf elətdirən bir üsul oldu. Gəlirik dördüncü olaraq əşyaların qeyri-adi istifadəsi, yəni əşyalardan fərqli şəkildə istifadə etmək. Məsələn, deyək ki, hər hansı bir insandır, əşyadan müxtəlif formada istifadə edir. Məsələn, kitabdan deyək ki, atlıq kimi istifadə edir və yaxud da ki, hər hansı bir digər bir məhsuldan deyək ki, tutacaq kimi istifadə edir, qələmdən saçını yığmaqdan ötürü istifadə edir və yaxud da ki, hər hansı bir fərqli bir əşyadan
fərqli formada istifadə edir. Yəni ağlımıza gəlməyən bir formada istifadə edirsə bir insan, deməli yaradıcı təfəkküründən istifadə eləmiş olur. Və biz də şagirdlərdə yaradıcı təfəkkürü inkişaf elətdirmək üçün bu üsullardan dərsin gedişatında, təlimin gedişatında istifadə eləməliyik ki, şagirdlərdə inkişaf olsun. Nədə? Yaradıcı təfəkkürlə bağlı. Belə. Bu bizim yaradıcı təfəkkürlə deyəcəklərimiz. İndi gələk bir dənə qısalaşdıraq, ümumi bir fikir bildirək. Yaradıcı təfəkkürün nə olduğu və dərsdə nə öyrəndiyimizlə bağlı. Deməli, yaradıcı təfəkkür nə oldu? Yaradıcı təfəkkür əşyalara, hadisələrə, problemə yeni, müxtəlif, fərqli baxış buzağından baxmaqdır, çərçivədən kənar düşünməkdir və bir idraki prosesdir. Bu təfəkkürün ən yuxarı səviyyəsidir və digər adı kreativ düşünmədir. İstedadla bağlı deyil, yəni istedad deyil, daha doğrusu istedadla bağlı olsa da istedad deyil. Yəni istedad olmaq başqa şeydir, yaradıcı təfəkkürə malik olmaq başqa şeydir. Deyək ki, kiminsə əl qabiliyyəti varsa, bu istedaddır. Amma yaradıcı təfəkkür düşünməklə bağlıdır, beyinlə bağlıdır və müxtəlif bacarıqlardan istifadə eləyərək yaradıcı təfəkkürü müəyyən zamandan sonra şagirdlərdə formalaşdırmaq olar. Yaradıcı təfəkkür anadan gəlmə formalaşmır. Təfəkkür inkişaf elədikcə, yəni məntiqi tənqidi təfəkkürümüzü inkişaf elətdirdikcə yaradıcı təfəkkürün də inkişafına stimul verir və şərait yaradır. Açar məqamlar nələr idi? Fərqli düşünmək, çərçivədən kənar baxmaq, məsələyə fərqli yanaşmaq və kreativ olmaq idi. Sonra gəldik nəyə? Yaradıcı təfəkkürü inkişaf elətdirən fəaliyyətlər. Birinci əlaqənin yaradılmasıdır. Yəni ideyalar, anlayışlar və əşyalar arasında əlaqə qurub yeni bir şey yaradırdıq. Bu olurdu əlaqənin yaradılması. Sual vermək nə idi bəs? Özümüzə sual verərək məsələ ilə bağlı həll yolu tapırdıq. Təcrübə aparmaq nə idi? İdeyalarımızı sınaqdan keçirdirdik, amma bu zaman tədbirli risklər eləyirdik ideyalarımızı sınaqdan keçirdikdə. Sonra dördüncü müşahidə eləmək idi. Müşahidə eləyərək ətrafı, cəmiyyəti, insanları sonda bir nəticə çıxardırdıq. Bu da olurdu dördüncü fəaliyyət. Yaradıcı təfəkkürü inkişaf elətdirən dördüncü fəaliyyət. Sonra yaradıcı təfəkkürün sinifdə tətbiq olunanda şagirdlərə nə kimi xeyirləri var, ondan danışdıq. Dedik özünün inamı artır. Ondan sonra məsələlərə fərqli baxırlar, emosional inkişafları artır, inkişafa düşüncə tərzi formalaşır və s. və s. Bununla bağlı danışdıq. Son olaraq isə yaradıcı təfəkkürü inkişaf elətdirən üsullardan dedik ki, 4 dənədir. Beyin əmləsidir, 4-ün 1 pH üsuludur, analogiyanın tapılmasıdır və əşyaların qeyri-adi istifadəsidir. Bunların da hər biri haqqında ətraflı məlumat verdik. Belə. Bugünkü dərsimiz bu qədər.